Akşamınız hayır. Bugün günlərdir ki müzakirələrə səbəb olan kənd təsərrüfatı məhsullarında bahalaşma, həmçinin növbəti mərhələlərdə gələn bahacılıq, aqroparkların fəaliyyəti və aqroparkların bu bahalaşmada payı nədən ibarətdir? Gübrənin həmçinin demək Rusiyanın gübrəni satmamasından dolayı yaranan problemlər nələrdir, nələr ola bilər? Bu və digər məsələləri iqtisadçı professor Qubad İbadoğlu ilə müzakirə edəcəyik. Yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Qubad bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, hoş gördük Aytən xanım və eyni zamanda hoş gördük əziz izləyicilər. Qubad bəy, bu yaxınlarda elə siz özünüz də bir fikir bildirmişdiniz, demək aqroparklarla bağlı. Demək, kənd təsərrüfatı məhsulları bahalaşır və aqroparklar da artıq çox belə deyim, təxminən bir 5-6 il var mı aqroparklar salınmağa başlayıb ölkədə? Bu yeni nazirin, yani ki hazırki nazirin dövründe başlayan bir siyasetti. Təxminən neçə il olar? 2018'den başlayan Bəli, artık. 4 ildir. Bəli, 4 ildir. Bu 4 ildə aqroparkların fəaliyyətinə gəlin istəyirsiniz nəzər salaq. Kənd təsərrüfatı məhsullarına bir töhfə verirmi kənd təsərrüfatına daxili tələbat üçün? Yani təxminən belə deyim 50 tane aqropark faaliyet gösterir. Düzdür, yerler de yaradılır ve getirdikçe onların sayı artabilir. Ama söhbət ondan gelir ki, mövcud olan agroparkların bütövlükdə aqrar bazara töhfəsi gözlənilən qədər deyil. Çünki onların dövlət bağlandıqları maliyyə baxımından, texniki dəstək nöqteyi nəzərindən, imtiyazlar, yəni ki, vergi və digər deyək ki, ödənişlərdən azad olmaq, lizinqlə texniki əldə eləmək, eyni zamanda suvarma suyuna daha rahat məhz dövlətin resursları hesabına çıxış tapmaq və digər bir tərəfdən də hər il 100 milyonlarla subsidiya götürmək müqabilində aqroparkların verdiklərini biz dəyərləndirsək, deyək ki, tərəzinin bir gözünə, onların dövlətdən aldıqlarını qoysaq, o bir gözünə, onların Azərbaycan aqrar bazarına, kənd təsərrüfatının inkişafına töhfəsini qoysaq və mən sizə deyim ki, dövlətin onlara verdikləri dəfələrlə çox olacaq. Məsələn, sadə bir misal deyim. Məsələn, bugün aqroparkların Azərbaycanın taxıl istehsalında payı demək olar ki, 5-6% təşkil edir. Halbuki kifayət qədər həm münbit sahələr onlardadır, suvarılan ərazilər onlardadır və eyni zamanda onların toxumla, gübreylə, texnikaylə təchizatı ən yüksək səviyyədə həll olunur. İlk növbədə onlara xidmət göstərir aqrolizinqlər və ilk növbədə onlara gübrə verirlər. Bu günləri kənd təsərrüfatı istehsalçılarının çoxunun problemləri var, xırda istehsalçılardan söhbət gedir. Çünki aqroparklar getdikcə böyüyür, daha belə deyək ki, insarlaşır və bir əldə, bir neçə əldə cəmləşmə prosesi güclənir və son nəticədə onların deməli böyüməsi həm də kiçik kənd təsərrüfatı istehsalçılarının sıradan çıxmasına gətirib çıxarır. Və sıradan çıxan kənd təsərrüfatı istehsalçıları ola bilər ki, bütövlükdə aqrar bazarda bəlkə də onların yeri elə də böyük hiss olunmurdu, amma onlar özləri də istehlakçıdırlar, onlar özləri də öz ailələrinin, ev təsərrüfatlarının təminatı üçün məhsul yetişdirirdilər. Bugün onlar da kənddə yaşayanların ən böyük problemi də budur ki, kənddə yaşayanların bir çoxunun bəlkə qapısında heyvanı yoxdur, təsərrüfatı yoxdur və yaxud da əkin yerləri artıq satılıbdır, əlindən çıxarılıbdır və bu son nəticədə onların da aqrar bazarda istehlakçıya deyil, istehsalçıdan istehlakçıya çevrilməsi bir tərəfdən təklifin azalmasına gətirib çıxarır, digər bir tərəfdən tələbatın artmasına gətirib çıxarına baş verir. Onda aqrar bazardakı məhsullar daha da bahalaşır. Və bahalaşmadan kim olur? Bahalaşmadan aqroparklar olur. Çünki onlar istehsal elədiyi məhsulları daha geniş pazara çıxarırlar və eyni zamanda daha baha qiymətə sata bilirlər. Qubad bəy, illik olaraq aqroparklar dövlət büdcəsindən nə qədər maliyyələşir? Ayrıca aqroparklar üçün statistikanı açıqlandırırlar. Amma dövlətin aqrosubsidiyaları bütövlükdə götürəndə 450 milyon manat ətrafındadır. Söhbət 2021-ci statistikasından gedir. Birisi də aqroparklar bir neçə səviyyədə subsidiya ala bilirlər. Həm əkin üçün alırlar, həm hazır məhsul üçün alırlar. Eyni zamanda aqroparklar üçün deyək ki, gübrə subsidiyalaşdırılır, yanacaq sülük materialları əvvəl onlar bunu güzəştli şəkildə ala bilirlər. Yəni, eyni zamanda təbii ki, texniki təchizatı yüksək səviyyədə olur. Onlar istədikləri
texnikanı leasing hesabına əldə edə bilirlər. Və bir də onların bir üstünlüyü də odur ki, onlar üçün kreditə çıxış problemi yoxdur. Məsələn, kənd sərvatı istehsalçısı xırda öz torpağını, evini qoyub gelib bankdan yüksək faizlərlə kredit götürür. Amma Avroparklara krediti həm kənd sərvatı nazirliyində deməli kredit agentliyi tərəfindən güzəşli şərtlərlə uzun müddətli dövr üçün verirlər. Həm də ki, İqtisadiyyat Nazirliyinin birisi Sahibkarlıq İnkişaf Fondu var idi. İndi o Azərbaycan İnvestisiya Şirkəti ilə də birləşibdi. Yəni, həmin fonddan onların güzəşli şərtlərlə uzun müddətli dövrdə kredit götürmək imkanları var. Yəni, Avropaklar həm də böyük məbləğli kreditlər alırlar. Bəs qaytara bilirlərmi bu kreditləri? O da çox yaxşı sualdır. Bilirsiniz, Avropakların aldıqları və qaytardıqları ilə bağlı onun da statistikasını biz ayrıca götürə bilmirik. Çünki özləri açıqlamır. Mən bildiyim qədər problemlər var. Sürədə kreditlərin alınmasında təbii ki, onların üçün problem yoxdur. Qaytarılmasında problemlər var. Amma konkret olaraq, məsələn, vaxtı keçmiş borçların hansı hissəsi Avropaların payına düşür, bu bərdə danışmaq çətindir. Əslində, mən sizə deyim ki, Avropaklar üçün krediti qaytarmaq bu qədər də çətin deyil. Çünki onlar uzun müddətli dövrlə və güzəşli faizlə həmin kreditlər əldə edirlər və bu kreditləri də bilirsiniz ki, hətta pandemiya dövründə bir hissəsi subsidiyalaşdırılırdı. Yəni, bu baxımdan demək istəyirəm ki, Avropakların hər halda böyük imkanlar çərçivəsində sadəcə Azərbaycan istehlak bazarında, aqrar məhsullar bazarında rolu o qədər də böyük görsənmir. Amma Avropakların hesabına demək olar ki, son illər ölkədən xaricə aparılan kənd sərvatı məhsullarının həcmi artıbdır. Yəni, Avropakların bir çoxu bilirsiniz ki, istilik xanalar düzəldiblər. Yəni, onlar həm tərəvəz məhsulları istehsal edirlər və həmin tərəvəz məhsullarını çox nadir hallarda daxili bazarda reallaşdırırlar və əsasən onlar tərəvəz məhsullarını ölkədən kənara xüsusən də Rusiya bazarına daşıyırlar. Məsələn, Azərbaycandan hər il təxminən belə deyək, 180-200 milyon dollarlıq Rusiya bazarında deyərdim ki, pomidor satılır. Yəni, bu balaca məbləğ deyil, böyük məbləğ deyil. 180-200 milyon dollarlıq. Bunu kim qazanır? Bunu həmin o pomidoru işçilikdə yetişdirən Avropaklar qazanır. Bu Avropaklar kimindir? Onun arxasında kimlər durur? Məsələn, bizim apardığımız araşdırmalar göstərdi ki... Bir qədər ucadan xahiş edirəm. Apardığımız araşdırmalar göstərdi ki, təxminən bir 10-12 Avropark ilə birbaşa ailəyə bağlıdır, başa holdingə və eyni zamanda ailənin kürəkəninə bağlı olan Avroparklardır və digər Avroparklarda barmağla saymaq olar ki, tutar ki, 4 dənəsi Mərkəzi Bankın sədrinindir, 2 dənəsi keçmiş idman və Kənslər Nazirinindir, Azad Rəhimovun. Yəni, hər bir yüksək vəzifə tutan və yaxud da keçmişdə yüksək vəzifə tutan şəxslərin bu günləri ya özləri ya da övladları bu və ya digər formada Avropaklar işlədirlər, onlara rəhbərlik edirlər. Çünki tövbə götürəndə kənd sərvatı məhsullarının qiyməti bahalaşır, qlobal bahalaşma var. Bütün bazarlarda biz bunu hiss edirik və ondan da qazanan kənd sərvatı istehsalçılarıdır. Kənd sərvatı istehsalçıları kimlərdir? Bu günləri əsasən Avropaklardır. Onlar da öz məhsullarını daha çox xarici bazara yönəldirlər ki, satdıqlarını valyuta ilə ifadə edəsinlər və əlavə qazancda həmin o valyutadan götürsünlər. Qubat bəy, demək, bu aqroparklar daxili tələbatı ödəmirlərsə, üstəlik hər il büdcədən onların saxlanması üçün xeyli bir xərc ayrılırsa və xarici satdıqları məhsuldan da büdcəyə gəlir gəlmirsə, o zaman bu aqroparklar niyə hələ də saxlanılır? Ya, bu aqroparklar özləri üçün bir biznesli qurublar və pul qazanırlar. Söhbət ondan gedir ki, ümumiyyətlə, kənd sərvatı istehsalçıları vergidən azaddırlar. Yəni, bunların hansısa bir mənfəətindən və yaxud da xidmətindən büdcəyə vergi tutmaq mümkün deyil. İxracda vergi yoxdur. İxrac edəndə məhsula görə vergi ödəmirlər. Sadəcə indi belə təqdim edirlər ki, aqroparkların hesabına qeyri-neft sektorunun ixrac potensialı artıbdır və onlar hesabına biz kənd sərvatı məhsullarını xarici bazara, xüsusən də Rusiya bazarına çıxardırıq. Əslində, hakimiyyətin aqroparkların töhfəsi ilə bağlı izahatı bundan ibarətdir. Və bunun əks təsirləri də var. Mən sizə deyim ki, məsələn, aqroparklar olmayanda onların ərazisində mümbüt yararlı torpaqlarda məhsul yetişdirənlər çoxunu Azərbaycan bazarında reallaşdırırdı. Azərbaycan bazarında məhsul bolluğu yaranırdı və sonrakı qiymətlər stabil olurdu.
İndi baxın, bu günləri deyirlər ki, Azərbaycanda kartofun qiyməti 1 manat 30 qəpikdir, soğanın qiyməti 1 manat 50 qəpikdir. Ola bilər ki, soğanınki 1.50-dir, kartofunki 1.30-dur, amma fərq eləmir, amma baxın, kifayət qədər bahalıdır. Nəyə görə? Çünki ona görə ki, əsasən o məhsullar elə ölkədən kənara çıxarılıbdır. Əslində mən sizə deyim ki, bugün belə bir iqtisadi əsası da yoxdur, məhsulların qiyməti bu səviyyə qalsın. Ona görə ki, inhisarçılıq var, inhisarçılıq və ölkədə aqroparklar vasitəsilə aqrar bazarı inhisara aldılar. Bu ölkədə aqroparklar vasitəsilə aqrar bazarda eyni zamanda kiçik ailə kəndli təsərrüfatlarını, kənd təsərrüfatı istehsalçılarını, kiçik fermerləri, xırda fermerlərdən söhbət gedir, onları sıradan çıxartdılar. Yəni bu, mən düşünürəm ki, ciddi şəkildə həm də mülkiyyətçilər sinifinin azalması deməkdir. Azərbaycanın stabil inkişafı həm də bilirsiniz, orta təbəqənin formalaşmasından ibarət olmalıdır. Orta təbəqə kimlərdən ibarət olmalıdır? Səhmdarlardan, mülkiyyətçilərdən. Bu günləri baxın banklara, məsələn, Kapital Bank özəlləşdirildi, 98,8% səhmini Kapital Bankın Paşa Holding götürdü. Yəni, səhmdar demək olar ki, birdir. Əksər böyük şirkətlərdə, banklarda, eyni zamanda digər müəssisələrdə. Bu günləri eyni zamanda qeyd etmək istəyirəm ki, kənd təsərrüfatı istehsalçıları özləri mülkiyyətçi idilər, torpaqları vardı, təsərrüfatları vardı. Onlar da onların əlindən alındı. Eşidirsiniz məni? Bəli. Bəli. Qubad bəy, demək indi ki, xüsusilə bu dönəmdə kənd təsərrüfatı məhsullarının bahalaşması gözlənilir. Hətta bəzilərinin bahalaşması artıq nəzərə çarpır. Bunun fonunda aqroparkların hansısa bir töhfəsi ola bilərmi? Ən azından necəsə onların fəaliyyətini bu sahəyə yönətmək, bərpa etmək mümkündürmü? Əslində Rusiya bazarı hal-hazırda qeyd etmək istəyirəm ki, ciddi şəkildə problemlərlə yüzləşibdir. Yəni, hesablaşma problemi var, bank icradan demək istəyirəm. Satış problemi var, logistika problemi var və bu nöqtəyə nəzərdən mümkündür ki, müəyyən dövrdən sonra tutar ki, həmin avroparklar, hansı ki, ənənəvi olaraq Rusiya bazarına mal çıxarırlar, onlar Azərbaycan bazarında öz mallarını, məhsullarını satmaq məcburiyyətində qalsınlar. Bu halda mümkündür. Azərbaycanda deyərdim ki, müəyyən mənada qiymətlərin səviyyəsində aqroparkların da sabitləşdirici rolundan danışa bilərik. Belə aqroparklar sadəcə mümkün torpaqlar götürüblər, suvarma imkanlarına malikdirlər, eyni zamanda güzəşli kreditlərə çıxış imkanları yüksəkdir və bir də aqroparkların gübrə ilə, eyni zamanda texniki ilə təminatı xeyli dövlətin resursları hesabına həyata keçirilir. Məsələn, başqasına su vermirlər, amma aqroparklar üçün xüsusi suvarma kanalları çəkirlər və ona görə də digər xırda təsərrüfatçıların ümumiyyətlə su problemi yaranıbdır. Məsələn, hal-hazırda onların böyük problemlərindən biri ondan ibarətdir ki, onlar hələ subsidiyaları almayıblar. Xırda təsərrüfatlardan söhbət gedir. Subsidiyaları almayıblarsa, demək onlar gübrə ala bilməzlər. Gübrəni vaxtında verməyəcəklərsə, gələcəkdə onların istehsal edilməsi məhsulları aşağı düşəcək. Bugün Azərbaycan üçün ən vacib məsələ məhsulların məsələsidir və məhsulları üçün vaxtı-vaxtında gübrə təminatı olmalıdır. O, dərmanlar var, pestisidlər var. Onları aqrar istehsalçılar əldə eləməlidir. Onu nəyinə əldə edirlər? Subsidiya fermer kartı verirdilər. Subsidiyanı ora köçürürdülər. Fermer kartında 75%-i gedirdin. Natural ifadədə ödəniş edib gübrə alırdın. 25%-i isə nağdlaşdıra bilirdin. İndi fermer təsərrüfatlarına pullar köçürülməyib. Amma aqrar təsərrüfatların elə bir problemi yoxdur. Birinci növbədə onların pulları köçürülür büdcədə. Xırda təsərrüfatlar, çünki Azərbaycan deyilə bir siyasət qurublar ki, onları heç maraqlandırmır və kənd təsərrüfatı istehsalında mən hesab edirəm ki, bu illəri ciddi problemlərlə üzləşəcəyik. Ən böyük problem də məhsulların problemi olacaq. Qubad bəy, elə gübrə demişkən, Rusiya gübrəni satmayacağını bildirir və bahalaşma da var. Bunun gözləntisi nədir? Çox pis gözləntiləri var. Gözləntisi olur ki, məhsulların aşağı düşəcək. Və gözləntisi ondan ibarətdir ki, indiki halda kənd təsərrüfatı istehsalçılarının xərcləri artacaq, çünki gübrə həm də bahalaşır və bahalaşma son nəticədə məsrəflərin artması deməkdir. Məsrəflərin artması da qiymətlərin bahalaşmasına gətirib çıxaracaq. Rusiyadan yalnız gübrə almırdıq biz, Rusiyadan həm də yem üçün müəyyən bir xam mal alırdıq. Söhbət həm də ondan gelir ki, gübrə bitkiçiliyə təsir göstərir, amma Rusiyadan ala bilmədiyimiz bundan sonra və yaxud da çətinliklə bahalı qiymətə alacağımız o
qüvvətli yemin xammalları var. Hansı ki biz onu özümüz istehsal eləmirik. Halbuki onu özümüz istehsal edə bilərik və gübrəni də özümüz istehsal edə bilərik. İndiki halda yer gəlmişəm, qeyd edeyim ki, sokarında karvamit zavodu açılıbdır. Orada da müəyyən bir gübrə istehsal olunur, amma onu da ilk növbədə aqroparklar arasında bölüşdürürlər, nəinki xırda təsərrüfatlar arasında. Və indiki halda düşünürəm ki, o gübrənin vaxtında təsərrüfata verilməməsi, özə bu çox əsas bir dövrdür, hal-hazırda əkin dövrüdür. Son nəticədə məhsulları aşağı salacaq. Eyni zamanda kimlərsə gübrə əldə edirsə, baha qiymətə əldə etmək məcburiyyətində qalacaq və bu son nəticədə həm də istehsal olunmuş məhsulun maya dəyərinin artımına və qiymətlərin bağlaşmasına gətirib çıxaracaq. Aqroparklar heç olmasa insanların işinə təmin olunması sahəsində faydalıdır mı? Təəssüf ki, o əmək tutumlu deyillər. Çünki texniki təhsilatı çox yüksəkdir. Aqroparklarda ümumiyyətlə kifayət qədər texniki silahlanma göstəricisi var. Ən müasir texniki ilə istehsalı, əkini, biçini həyata keçirirlər və ona görə də aqroparkların iş yerləri də deyərdim ki, məhduddur. Ya, əl əməyindən az istifadə olunur. Doğrudur. Yəni, konservativ istehsalçıları öz ailəsini də təmin edirdi işinə. Ən azından qohumları, kəndçiləri cəlb edirdi. Amma aqroparklarda bu işi daimi fəaliyyət göstərən sürədə texnologlar müəyyən bir bu istiqamətdə texniki biliklər olan şəxslər işləyirlər. Orada fəhlə, kəndli üçün olan iş yerləri o qədər də geniş deyil. Aqroparkların xırda və orta sahibkarları sıxışdırma məsələsi adətən tez-tez gündəmə gəlib. Bu, suvarma problemidir, siz dediyiniz subsidiya məsələsi və s. Bəs, demək, xırda və orta fermerlərin torpaqlarının ələ keçirilməsi necə? Bu da o qəbildəndirmi? Təbii, ələ keçirilmə birisi sorunu almırlar ələ. Məsələ bundan ibarətdir ki, xırda təsərrüfatçılar, fermerlər, ailə kəndli təsərrüfatları artıq görürlər ki, istehsal elədiyi məhsulları bazara çıxarıb satıb ondan qazanmaq mümkün deyil. Çünki suvarmada problem yaranır, məhsulların aşağı düşür. Məsrəflər artır, gübrə bahalaşır, pestisidlər bahalaşır, dərmanlar bahalaşır. Eyni zamanda texnikanın istifadə imkanları məhdudlaşır. Məhdudlaşmaqla yanaşır, deyək ki, əvvəl kombayn üçün məsələsi deyirəm, 25 manat verirdilər, indi 1 hektar 50 manat verirlər, biçin üçün məsələsi deyirəm. Digər bir əlavə xərclər yaranıb heyvandarlıqda yem bahalaşıb və ona görə görürlər ki, kənd təsərrüfatı onlar üçün ziyanlı bir təsərrüfata çevrilir və onlar da düşünürlər ki, təsərrüfatlarını satsınlar, torpaqlarını satsınlar ki, böyük ziyana getməsinlər və körünü şəkildə də satırlar. Alan, satan onlar da alan da aqroparklardır. Aydındır. Qubad bəy, çox sağ olun, təşəkkür edirəm sizə. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Həm də izləyicilərə minnətdaram bizi izlədikləri üçün. Uğurlar hələlik.